Murad, 189 üstə gəl, 608 misalını necə həll edəcəyinə əmin deyil. 189 üstə gəl, 608 əməliyyatı ilə eyni olan toplama əməlini seçməklə Murada kömək edək. Gəlin bu seçimlərə nəzər salaq. Elə birinci seçimdən başlayaq. Əslində, bütün bu seçimlər bir yüzlüklə başlayır. Onların hər birində bir yüzlük var. Bəs biz burada bir yüzlüyü harda görürük? 189 ədədində yüzlüklər mərtəbəsində bir rəqəmi mövcuddur. Bu rəqəm burada 100, yəni 100 ədədini ifadə edir. Bundan başqa, digər bütün seçimlərdə 6 yüzlük vardı. 6 yüzlük, 6 yüzlük. Bəs bunları hardan alırıq? 608 ədədində 6 rəqəmi yüzlüklər mərtəbəsindədir. Bu səbəbdən burada 6 rəqəmi 6 yüzlüyü ifadə edir. Beləliklə, bir yüzlük və 6 yüzlüyün hardan gəldiyini öyrəndik. Daha sonra bunların hər üçündə 8 onluq vardır. Onların hamısı bir-birinə oxşardır. Bu səbəbdən onların hamısında 8 onluq, 8 onluq, 8 onluq var. Bunlar necə alınır? 189 ədədində 8 rəqəmi onluqlar mərtəbəsindədir. Burada bu 8 onluğu ifadə edir. 8 onluq və daha sonra burada nələr var? Burada artıq müəyyən kiçik dəyişikliklər var. Gəlin, bir-bir davam edək. Növbəti verilən 9 təklikdən ibarətdir. 9 təklik, bunları hardan alırıq? 189 ədədində 9 rəqəmi təkliklər mərtəbəsindədir. Bu halda 9 rəqəminin burada qeyd olunması məqsədə uyğundur. Və nəhayət, burada 8 təklik və 8 təklik var. Onları necə alırıq? 608 ədədində 8 rəqəmi təkliklər mərtəbəsindədir. Burada 8 rəqəmi təklikdir və bu veriləndə hər şey qaydasında görünür. Lakin burada sizi bir məqam düşündürə bilər. Yaxşı, biz bütün bu rəqəmləri nəzərə aldıq. Sıfır istisna olmaqla. Bəs niyə biz bunu nəzərə almadıq? Onluqlar sahəsində niyə sıfır mövcuddur? Deməli, sıfır burada sadəcə sıfır onluq funksiyasını daşıyır ki, bu da elə sıfır deməkdir. Bu, heç nəyin qiymətinə təsir etmir. İlk veriləndə də nəticə eynidir. İlkin əsas toplama əməlində olduğu kimi. Əgər digər verilənlərin hamısının doğru olmadığını bilmək istəsək, bu veriləndə 8 onluq 2 dəfə qeyd olunub. Lakin bizim 1 onluğumuz var. Bizim burada 1-8 onluğumuz var. Bu 8 təkliklər mərtəbəsindədir. Bu halda burada təklik yazılmalı idi. Bu veriləndə isə 8 təkliyimiz var. Lakin buradakı 9 əslində təklikdir. Bu onluq deyil, burada təklik qeyd edilməli idi. Bu səbəbdən biz bu hər iki veriləni düzgün qəbul etməyəcəyik. Gəlin, daha bir belə və ya buna oxşar bir misal həll edək. Hansı toplama əməli 525 üstə gəl 379 əməliyyatı ilə eynidir? Gəlin, öyrənək. Burada yüzlüklər mərtəbəsində 5 rəqəmi var. Bu da 500 ədədini ifadə edir. Daha sonra yüzlüklər mərtəbəsində 3 rəqəmi mövcuddur. Bu halda üstə gəl 300 edir. Daha sonra onluqlar mərtəbəsində 2 rəqəmi var. Nəticə etibarı ilə 2, 10 və ya 20 edir. Bundan sonra onluqlar mərtəbəsində 7 rəqəmi də iştirak edir. Bu halda üstə gəl 70 edir və ən sonda, lakin ən kiçik olmayan 5 rəqəmini təkliklər mərtəbəsində görürük. Bu da 5 rəqəmi ifadə edir. Daha sonra təkliklər mərtəbəsindəki 9, 9 rəqəmini ifadə edəcək. Bu halda bu verilənlərdən hansı mənim ilk öncə yazdığım ilə eynidir? 500 üstə gəl 300. Bu ilk veriləndə 500 və ya 300 qeyd edilməyib. Bu halda bunu saymırıq. 500 üstə gəl 300. Üstə gəl 20. Üstə gəl 70. Üstə gəl 5. Üstə gəl 9. Bu eləmənin bayaq qeyd yazdığımla eynidir. Bu sonuncu verilən də uyğun deyil. Çünki 9 əvəzinə 90 qeyd olunub. Sonra 5 və daha sonra isə 70 əvəzinə 7 yazıblar. 7 rəqəmi təkliklər mərtəbəsində deyil, onluqlar mərtəbəsində qeyd edilməli idi. Biz eyni ilə bunu da qeydə almırıq.